Azərbaycan Respublikası regionlarının 2014-2018-ci illərdə sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində Azərəvtoyol Açıq Səhmdar Cəmiyyəti tərəfindən Yardımlı rayonunda iki kəndin yolu təmir olunub. Təmir tikinti işləri 1,1 km uzunluğunda olan Çayüzü və 2,3 km'li Perimbel kəndlərinə gedən avtomobil yollarında aparılıb. Təmir işləri çərçivəsində Çayüzü kəndinə gedən avtomobil yoluna 9 metr enində 9900 kvadrat metr sahəyə çınqıl əsası tökülüb, ikipləşdirilib. Daha sonra söz gedən yola iki qat olmaqla yeni asfalt beton örtüyü döşənib. Ümumilikdə yolun 6600 kvadrat metr sahəsi 6 metr enində asfaltlanıb. Analoji işlər Perimbil kəndinə gedən yolda da aparılıb. Yolun 10350 kvadrat metr sahəsinə iki qat olmaqla yeni asfalt beton örtüyü döşənib. Hər iki istiqamət üzrə 6900 kvadrat metr sahədə 1,5 metr enində çiyinlərin yenidən düzəldilməsi işləri başa çatıb. Gültəkin Əliyeva, Rəhman Məlikov, Dünya TV.